Dostlar, bu karantin günlərin fürsət bilib belə bir əyləncəyə başlamışam. Burada görürsünüz bu şəkilləri özüm çəkməyə çalışmışam. Mən bu video kanalımda İlham Əliyevin, Mehribanın təsvirlərinə çoxlu şikayətlər gəlib. O şikayətlər vasitəsindən çalışırlar videoları bağlasınlar. Mən də bunların bu səviyyəsiz addımına qarşı belə bir məşğuliyyətə başlamaq istədim ki, özüm İlham Əliyevin şəkillərini düzəldim. Nə qədər qorxulu olsa da, bax bunun belə şəkillərin bu karantin günləri çəkməyi öyrənəcəm və indən sonra videolarımda İlham Əliyevin bax belə karikaturalarından istifadə edəcəm. Eləcə də Mehribanın. Amma bu, mən bu işdə peşəkar deyiləm. Mən bu işi o qədər yaxşı bacarmıram. Bu video vasitəsilə də mənim kanalımı izləyənlərə, mənim dostlarıma müraciət edirəm ki, kim bu işi yaxşı görməyi bacarırsa, mənə kömək eləsin. Mənə kömək eləsinlər İlhamın və digər məmurların elementar səviyyədə də olsa belə karikaturların çəksinlər, göndərsinlər mənə. İstəsələr onların adlarım, şərti adlarını istifadə edərik, istəsələr etmərik. Bax, bu qədər. Mənim bu müraciətimi xahiş edirəm, nəzərə alın.